Mayın 1-də Milli Məclisin növbəti iclası keçiriləcək. İclasın gündəliyinə 27 məsələ daxildir. Parlament Azərbaycan Respublikası Baş Prokurorunun vəzifəyə təyin edilməsinə razılıq verilməsi haqqında məsələyə də baxacaq. Bir neçə qanun layihələri var ki, 3-cü oxunuşda, bəziləri 2-ci oxunuşda, bir neçəsi də var ki, 1-ci oxunuşda plenar iclasda müzakirəyə çıxarılacaq. Mən 3-cü oxunuşda müzakirəyə çıxarılması bir neçə qanun layihələri barədə məlumat vermək istəyirəm. Bunlar hansılardı? Azərbaycan Respublikasının Cinayət Məcəlləsində dəyişiklik edilməsi haqqında qanun layihəsi, Azərbaycan Respublikasının İnzibati Xətalar Məcəlləsində dəyişiklik edilməsi haqqında qanun layihəsi, Azərbaycan Respublikasının vətəndaşlığı haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə layihə, Azərbaycan Respublikasının Əmək Məcəlləsində, Torpaq Məcəlləsində Vergi məcəlləsində, gömrük məcəlləsində və şəhər salma və tikinti məcəlləsində dəyişiklik edilməsi haqqında qanun layihəsi, Azərbaycan Respublikasının miqrasiya məcəlləsində dəyişiklik edilməsi haqqında qanun layihəsi, dövlət rüsumu haqqında qanununa dəyişiklik edilməsi, dövlət satın almalar haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə layihə, Azərbaycan Respublikasının 2001-ci il 12 iyun tarixli Qanunu ilə təsdiq edilmiş dövlət vergi orqanlarında xidmət haqqında əsasnamədə dəyişiklik edilməsi barədə layihə, nağdsız hesablaşmalar haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə qanun layihəsi. Bunlar 3-cü oxunuşda müzakirəyə təqdim olunacaq. Dövlət rüsumu haqqında qanunda dəyişiklik edilməsi, kimyəvi silahın hazırlanması, istehsalı, artırılması və tətbiq edilməsinin Qadağan olunması və onun məhd edilməsi haqqında Azərbaycan Respublikası qanunun layihəsi və daha bir neçə məsələ ikinci oxunuşda müzakirəyə çıxarılacaq. Sahibkarların vergi və sosial sığorta yüklərinin azaldılması ilə bağlı məsələlər isə birinci oxunuşda müzakirə ediləcək. Sosial sığorta haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə qanun layihəsi, Azərbaycan Respublikasının vergi məcəlləsində dəyişiklik edilməsi haqqında qanun layihəsi Azərbaycan Respublikasının miqrasiya məcəlləsində dəyişiklik edilməsi haqqında layihə, turizm haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə layihə və Azərbaycan Respublikasının vergi məcəlləsində qiymətləndirmə fəaliyyət haqqında və icra məmurları haqqında Azərbaycan Respublikasının qanunlarında dəyişiklik edilməsi barədə qanun layihəsi. Hesablama Palatasının sədri Vüqar Gülməmmədov da deputatlar qarşısında hesabat verəcək.